Salam əziz izləyicilərim, gününüz xeyirli, uğurlu, ruzili, bərəkətli olsun inşallah. Bugün sizə Sabunçu rayonu Maşdağı qəsəbəsi Bilgəhə gedən yolda, narkologidən biraz qabaqda, 2 sotun içində 3 otaqlı təmirli həyət evimizin təqdimatına gəlmişik inşallah sizlərə. Qapısına kimi asfaltdır. Ev yerdən 3 daş kürsülüdür. Həyəti görsəndiyi kimidir. Hər iki tərəfinə ara məsafəsi saxlanılıb, görsəndiyi kimidir əziz izləyicilərimiz. Onu da qeyd eləyək ki, əziz izləyicilər, evin qabaq hasarının arxa tərəfində bir sota yaxın ərazi də alıcıya aiddir. Damı paketdir. İnşallah daxil oluruq evimizə əziz izləyicilər. Girişdə belə geniş qonaq otağımızda əziz izləyicilər. Burada solda yataq otağımız. Burada növbəti yataq otağımız. Evimiz qoşa daşla tikilib inşa olunub. Burada isə mətbəximiz. Girişdə sol tərəfdə isə əziz izləyicilər sanitar qovşağımızdır. Sanitar qovşağımız da hal-hazırda təmirli vəziyyətdədir. Qeyd edeyim əziz izləyicilər, sənədimiz bələdiyyədir. Qazı, suyu, işığı, interneti daimidir. Qiyməti 45 min manata deyilir. İnşallah real alıcıya endirim olacaq. Ətraflı məlumat üçün əlaqə nömrələrimizə zəng edərək maraqlana və ya kanalımıza abunə olaraq digər elanlarımızla tanış ola bilərsiniz. Daima xidmətinizdəyik.